Ağdam rayonunda sakinler rayonun işğaldan azad edilməsini böyük coşku ilə qeyd edirlər. Rayonun Quzanlı qəsəbəsində məskunlaşan sakinler gecə saatlarından başlayaraq küçələrə çıxıb yürüyüş keçiriblər, qələbə şüarları səsləndiriblər. Aksiyada Azərbaycan və Türkiyə bayraqları dalğalandırılıb. Rayon əhalisi bu zəfər sevincini onlara bəxş edən Ali Baş Komandan İlham Əliyevə və Azərbaycan ordusuna sonsuz minnətdarlığını bildiriblər. Mən 30 ildir bunun həsrətini çəkmişəm. Allah erməniyə nəhlət eləsin. Bu bizim üçün millətimizin azad yaşamağı deməkdir. Azad yaşamağı deməkdir. Allah İlham Əliyevin canını sağ eləsin. Gözəl sərgərdəmiz bizi bəladan qutardı. Biz fəxr edirik ki, bugün bizim belə ordumuz var, belə prezidentimiz var. Sağ olsunlar, bugün arxamızda durubdular, azad elədilər bugün Ağdamda. Biz onlar fəxr edirik. Yaşasın Azərbaycan, yaşasın onun prezidenti, yaşasın ordumuz, Qarabağ Azərbaycandır. Mənim kəndim işğaldaydı. Artıq bugün biz deyə bilərik ki, biz qaçqın deyilik, məcburi köçkün deyilik. Doğrudan da bugün biz fəxr edirik ki, Azərbaycanlıyıq, Ağdamlıyıq. Bütün Ağdamların gözü aydın olsun deyirəm. Bugün bizə şükür ki, mən Ağdamlanam, Ağdama gedirəm. Bugün 4 nəvəm, 1 oğlum Ağdamdadırlar. Hamısı hərbi hissədədirlər. Ağdama giriblər. Bugünə şükür, yaşasın prezidentimiz, yaşasın Azərbaycan xalqımız. Sevincimizin həddi-hüdü yoxdur. Ağdamlı bütün Azərbaycan Respublikasının bütün alınan rayonlarına görə prezidentimizə öz təşəkkürümü bildirirəm. O danışdığı sözləri ilə bütün insanları ruhlandırdı. Bütün əskərlərimizə, şəhid analarımızın əllərindən öpürəm, baş əyirəm. Prezidentimizə də bax belə qucaqlayıb bağrımıza baxıb öpürük onun dediyi sözlərə. Paşinyanı da iti qovan kimi qovduq. Xalqımızın göz aydın olsun, yaşasın Cənab Ali Başkomandan, yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan xalqı. Qarabağ Azərbaycandır.